Şəhər təhsil müəssisələrində çalışan pedaqoji heyətin sosial rifahının yaxşılaşdırılması istiqamətində təşkilatlar paketi hazırlanır. Bu barədə peşə təhsili üzrə Dövlət Agentliyinin direktor müavini, direktor vəzifələrini icra edən Ceyhun Kəramov məlumat verib. Onun sözlərinə görə, təkliflər sənədi yekunlaşdıqdan sonra adiət üzrə göndəriləcək. Ceyhun Kəramov bildirib ki, hazırda təxminən 20-yə yaxın peşə təhsil müəssisəsində direktor, 30-a yaxın müəssisədə isə direktor müavini vəzifəsi vaxtdır. Həmin yerlərin yaxın vaxtlarda vakansiyaya çıxarılması زادت الطلب